Türkiyədə güclü zəlzələyə laqədər 7 günlük ümummilli matəm elan edilib. Bu barədə Türkiyə prezidenti Recep Tayyip Erdoğan Twitter hesabında yazıb. 2023-cü il fevralın 6-sında ölkədə baş vermiş zəlzələlə laqədər 7 günlük ümummilli matəm elan edilib. Bayrağımız 12 fevral 2023-cü il bazar günü bütün ölkəmizdə və xarici nümayəndəliklərdə gün batana qədər, yarıya qədər endiriləcək deyə Türkiyə prezidenti qeyd edib. Xatırladaq ki, fevralın 6-sı gecə saatlarında Türkiyədə baş verən güclü zəlzələ nəticəsində ölənlərin sayı 1651-ə, yaralıların sayı isə 11119-a çatıb. Təbii fəlakət nəticəsində 3471 bina dağılib. Kahramanmaraş vilayətində 7.7 və 7.6 bal gücündə 2 zəlzələ baş verib.